Videonu izləyən hər kəsdən videonu bəyənib kanala abunə olmağı xahiş edirik. Diqqətiniz üçün təşəkkürlər. Azərbaycan Respublikasında kartof və soğanın qiyməti mayın sonu ucuzlaşacaq. Son xəbər.az bildirir ki, bunu trendə ekspert Vüqar Bayramlı deyib. Vüqar Bayramlı qiymətin ötən illərlə müqayisədə yüksək olmasına səbəb kimi tələbin təklifi üstələməsini göstərib. İranda kartofun ixracına qoyulan qadağa da Azərbaycanda qiymətin artmasına səbəb olub. Ekspert deyib ki, qiymət artımı müvəqqətidir, çünki mayın sonunda yeni kartof bazara çıxacaq. Qeyd edək ki, hazırda bazarlarda soğanın 1 kilogramının qiyməti 71 manat 30 qəpik, kartofun qiyməti isə 1-1 manat 30 qəpik arasında dəyişir. Xatırladaq ki, aprelin 5-də Nazirlər Kabineti daxili bazarda qiymət artımı müşahidə olunan soğan, kartof və kələmin ixracına əlavə rüsum tətbiq edib. Qurumun qərarı ilə soğan və kələmin ixracına 31 may tarixinə dək 1 kilogram üçün 2 dollar, kartofda isə bu ilin aprelin 30-una dək 1 dollar rüsum müəyyənləşdirilib. Burada məqsəd, ölkədə yetişdirilən bu məhsulların daha çox daxildə istehlak edilməsidir. Stəkanda fırtına yaratmaq istəyənlərin içəri şəhər oyunu ispat olundu. Tariximizi sökürlər deyə təqdim olunan fotolar əslində 7 il öncə tariximizi bərpa etmək üçün aparılan inşaat işlərindən çəkilmiş qadrlar idi. Dövlət öz tarixini qoruyur və min illərin qala divarları tariximiz dağıdılır iddiaları üzərindən kampaniya aparanlara inad öz əzəməti ilə yerində ucalmaqdadır. Diqqət çəkən məqam İçəri Şəhər Dövlət Tarixi Memarlıq Qorğu İdarəsinin köhnə fotolar üzərindən aparılan kampaniyanı sübutlarla təkzib etməsinə və ictimai rəydə baş verənlərə aydınlıq gətirməsinə rəğmən foto təxribatı əl ataraq gərginlik yaratmaq istəyənlərin geri çəkilməməsi məsələni müxtəlif rakurslardan şişirtməyə cəhd etməsidir. Baş verənlərin mahiyyətini anlamaq üçün prosesə əvvəldən baxmaq və bu təxribatı kimlərin ortaya atmasını araşdırmaq lazımdır. AXÇP sədri Formula 1 yarışlarına saylı günlər qalmış manipulyativ yolla ictimai rəyi çaşdırmağa cəhd etdi. Lakin cəmiyyətin diqqət mərkəzinə düşə bilmədi. Bu manipulyativ gedişdən bir neçə gün sonra Formula 1 yarışlarına 2 gün qalmış İçəri Şəhər Sökülür başlıqları altında 7 il öncəki inşaat işlərindən çəkilmiş fotolar sosial şəbəkələrdə dövriyyəyə buraxıldı və gündəmə çevrildi. Bu xronologiya oyununun eyni mərkəzdən idarə olunduğuna dəlalət edir. Foto təxribatı yayan şəxsin kimliyi də buna şübhə yeri qoymur. Hüquqşünas, blogger, siyasətçi, bütün peşələrlə məşğul olduğu və son dövrlər əsas işinin ictimai rəyi çaşdırmağa yönəldiyi müşahidə olunan İsmailov aprelin 24-də tariximiz dağıdılır hayküyünü tirajladı. Ardınca hadisə yerinə baş çəkdi. Bununla da kifayətlənmədi. Müxtəlif adamlar göndərdi və sosial şəbəkələrdə canlı yayınlar təşkil etdi. Hətta hadisənin mahiyyəti aydınlaşandan sonra belə kampaniyanı davam etdirir. İsmailov kampaniyanı gündəmdə saxlamaq üçün baş tutmayan foto təxribatdan sonra içəri şəhərdəki restoranların üzərinə hücuma keçdi. İddia etdi ki, niyə qala divarlarının yanında restoranlar fəaliyyət göstərir? Halbuki dünyanın bütün ölkələrində turistlərin ziyarət etdiyi qədim tikillərdə restoran və iyaşi obyektlərinin fəaliyyət göstərməsi yayılmış təcrübədir. Təcrübəyə görə turistlərə gəzmək üçün bir, dincəlmək üçün başqa məkan təklif etmək səmərəli olmur. Bunu İsmailov da anlayır. Və onun özünün də dəfələrlə içəri şəhərdə gəzərkən oradakı restoranların birində şam yeməyi yediyini ehtimal etmək çətin deyil. Şam etdiyi və dincəldiyi restorandan çıxandan sonra tarixi təəssübkeşliyə başlamaq İsmailovun vaxtı ilə hakimiyyət dəhlizlərində qırmızı xalı üzərində addımladığını, daha sonra üzərində yerdiyi xalının qiyməti haqqında danışmasına bənzəyir. Mahiyyətcə eynidir. Əli Kərimlinin vaxtı ilə hakimiyyətlə danışıqlara getməsi, maraqları təmin olunmayanda isə qapılarını döydüklərinin əleyhinə çıxması ilə İsmailovun etdikləri arasında fərq yoxdur. İsmailovun İçəri Şəhər kampaniyasına ilk olaraq Kərimlinin dəstək verməsi bu eynilikdən irəli gəlir və müşahidə olunanlar İsmailovun Kərimlinin müxbiri rolunda çıxış etdiyini göstərdi. Biri çəkir, digəri yayır. Bütün problemləri siyasiləşdirmək, problem olmayanda yenilərini icad etmək və bunun üzərindən hakimiyyətə hücum etmək. Onlar siyasi ambisiyaları uğruna ictimai rəylə oynadılar və burada məsələ hakimiyyət yox, dövlət maraqlarına qarşı oynanılan oyundur. Çünki kampaniyanın zamanı və yeri təsadüfü seçilməmişdi. Bakıda Formula 1 yarışları keçirilir və bu yarışlar indiki hakimiyyətin yox, Azərbaycan dövlətinin imicinə, gələcəyinə yatırılan kapitaldır. İçəri şəhər təxribatı məhz Formula 1 yarışlarına və bunun üzərində hakimiyyətə hücum motivi idi. Gerçəklikdə isə hücum dövlətin maraqlarına qarşı edildi.
Göründüyü kimi Aslan İsmailov və Əli Kərimli tandemi siyasi ambisiyaları üçün dövlət maraqlarını belə tapdamaqdan çəkinmirlər. Birincinin məqsədi hakimiyyətdən qisas almaq, ikincinin məqsədi hakimiyyətə gəlmək üçün ictimai asayişin pozulmasına zəmin yaratmaqdır və onlar bu məqsədləri naminə Azərbaycan xalqını aldatmağa cəhd edirlər. Aprelin 26-sında Pekində Azərbaycan Respublikasının Prezidenti İlham Əliyevin Rusiya Federasiyasının Prezidenti Vladimir Putinin görüşü olub. Son xəbər.az Azərtaca istinadən xəbər verir ki, dövlət başçıları görüşdə çıxış ediblər. Rusiya Prezidenti Vladimir Putin deyib, Hörmətli İlham Heydəroğlu, hörmətli dostlar, sizi görməyimə şadam. Bizim artıq, necə deyərlər, kulyarlarda bir-birimizlə qısaca söhbət etmək imkanımız olub. Sizinlə daha geniş tərkibdə söhbət etmək imkanına görə şadam. Sizinlə mütəmadi görüşürük. Həm fikir mübadiləsi aparmaq, mövqeylərimizi müqayisə etmək, həm də birgə işlərimizi bir növ təsis etmək imkanlarımız olur. Birgə işimiz isə mənim fikrimcə ümumiyyətlə çox yaxşı gedir. Ticari-iqtisadi əlaqələrimiz inkişaf edir. Biz hətta əslində sizin təşəbbüsünüzlə ticari-iqtisadi sahədə demək olar ki, xüsusi qarşılıqlı fəaliyyət mexanizmi yaratmışıq. Zənnimcə bu təşəbbüs yaxşı inkişaf edir. Sonra Rusiya və Azərbaycan tərəfindən olan həmkarlarımızdan bu barədə danışmalarını xahiş edərik. Lakin bütövlükdə bizim münasibətlərin inkişafından məmnunuq. Əminəm ki, bugün sizinlə qarşılıqlı fəaliyyətimizin bütün aspektlərini barədə danışacağıq. Sizi görməyimə şadam. Azərbaycan Respublikası Prezidenti İlham Əliyev deyib, Çox sağ olun, hörmətli Vladimir Vladimirovic. Yeni görüşümüzə çox şadam. Bizim görüşlərimiz münasibətlərimizin inkişafına çox ciddi təkan verir. Biz müntəzəm olaraq görüşürük və əlbəttə ki, bütün sahələrdə əməkdaşlığın, qarşılıqlı fəaliyyətin çox mühüm məsələlərini həll edirik. Münasibətlərimizin inkişafından çox məmnunuq. Onlar bütün sahələri əhatə edir və fəal siyasi dialoq aparılır. Biz əmtəə dövriyyəsinin artmasını müşahidə edirik. Sizin qeyd etdiyiniz kimi, konkret layihələrin irəlilədirilməsi üçün xüsusi mexanizm mövcuddur. Biznes dairələri birgə işləməyə çox böyük maraq göstərirlər. Əlbəttə, nəqliyyat-logistika sahəsi əməkdaşlığın mühüm istiqamətidir. Burada da energetika, kənd təsərrüfatı, humanitar əməkdaşlıq sahələrində də yaxşı nəticələrimiz var. Düşünürəm ki, qarşılıqlı münasibətlərin bugünkü səviyyəsi iki tərəfli və regional gündəliyə aid bir çox məsələləri həll etməyə imkan verir. Buna görə də əminəm ki, bizim indiki görüşümüz də dostluğa, mehriban qonşuluğa, qarşılıqlı dəstəyə, qarşılıqlı hörmətə əsaslanan münasibətlərimizin gələcək inkişafına yaxşı təkan verəcək. Biz bu münasibətləri çox yaxşı dəyərləndiririk, onları çox qiymətləndiririk və onların fasiləsiz inkişaf edəcəyinə ümid bəsləyirik. Bir daha sağ olun. Problemli kreditlərin həlli ilə bağlı Prezident İlham Əliyevin 28 fevral tarixli fərmanı üzrə bank olmayan kredit təşkilatları və bağlanan bankların müştəriləri aprel ayının 22-sindən Azərpoçt MMC-nin Respublika üzrə 1497 şöbəsindən kompensasiyalarını ala bilirlər. Bugün artıq 4-cü iş günüdür ki, problemli kredit sahiblərinə kompensasiyaların ödənilməsinə başlanılıb. Son 3 günün statistikasına görə 31.336 nəfər 500 manatdan aşağı kompensasiyası olan vətəndaş ona düşən məbləği nağd olaraq alıb. Azərpoçt MMC-dən sonxəbər.az-a verilən məlumata görə bank olmayan kredit təşkilatları və bağlanan bankların müştəriləri 3 gündə 8.444.073 manat 71 qəpik vəsaiti nağd formada əldə edib. May ayının 1-dən etibarən isə kompensasiyası 500 manatdan yuxarı olan vətəndaşlar onlar üçün ayrılmış poçt şöbələrindən məbləğlərini qeyri-nağd formada, yəni kart vasitəsilə alıb, nağdlaşdıra biləcəklər. Azərpoçt MMC Bakı ərazisində və bölgələrdə kompensasiyanı kartlar vasitəsilə Respublika üzrə 77 şöbəsində təqdim edəcək. Paytaxt Bakı istisna olmaqla Respublika ərazisində Sumqayıt, Gəncə, Tovuz, Qazax, Yevlax, Ağdam, Masallı, Cəllabad, Şəmkir ərazisində düşən kart sayı 1000-dən yuxarı, digər bölgələrdə isə 1000-dən aşağıdır. Qeyd edək ki, yalnız bank olmayan kredit təşkilatları və bağlanan bankların problemli kredit sahibləri Azərpoçt MMC-yə müraciət etməlidirlər. Maliyyə Bazarlarına Nəzarət Palatası tərəfindən təqdim olunan siyahiyə əsasən, Azərpoçt MMC-nin icra edəcəyi əməliyyat 121.000-ə yaxın vətəndaşa şamil olunacaq. 45.000-ə yaxın vətəndaşın kompensasiyası 500 manatdan yuxarı olduğuna görə Azərpoçtun kartları vasitəsilə 77.000-ə yaxın vətəndaş isə məbləği 500 manatdan aşağı olduğu üçün nağd şəkildə əldə edəcəklər. Problemli kreditli vətəndaşlar və onlara ödəniləcək kompensasiya barədə bütün məlumatlar
Azərpoçt MMC-yə işin əsas icraçısı olan Maliyyə Bazarlarına Nəzarət Palatası tərəfindən ötürülüb. Azərpoçt MMC-nin rəsmi internet səhifəsində azərpoçt.az-da problemli kreditinizə düşən kompensasiya haqqında məlumat bölməsindən də kompensasiyanı nəqd və ya kart vasitəsilə alacaq vətəndaşlarla bağlı bütün məlumatlar yerləşdirilib. Vətəndaş Azərpoçtun saytı vasitəsilə məlumatları qeyd edərkən onun kredit məbləği, kredit aldığı bank və ya bank olmayan kredit təşkilatı ona düşən kompensasiya haqqında ətraflı məlumat ala bilir. Eyni zamanda onun kartını ala biləcəyi şöbə və ünvanı həmin məlumatlar arasında qeyd olunub. Daha sonra vətəndaş orada göstərilən poçt şöbəsində şəxsiyyət vəsiqəsi və onun surəti ilə yaxınlaşıb zəruri sənədlərə imza atır. Bu əməliyyatlar yerinə yetirildikdən sonra vətəndaşa plastik kart və PIN kod təqdim olunur. Qeyd olunan ödənişlər həyata keçirilərkən müştərilərin eyniləşdirilməsinə, sistemdə olan məlumatlarla müştərinin şəxsiyyət vəsiqəsindəki məlumatların üst-üstə düşməsinə ciddi diqqət yetiriləcək. Eyni zamanda PIN kodlar və kartlar müştərilərə təqdim edilərkən reyestrdə imza etdiriləcək və şəxsiyyət vəsiqəsinin surəti alınaraq reyestrə əlavə olunacaq. Müştərilər nəinki Azərpoçtun bankomatlarında və post terminallarla təchiz olunan şöbələrində plastik kart vasitəsilə, eyni zamanda Milli Kart MMC tərəfindən şəbəkəyə daxil olan bütün ATM-lər vasitəsilə rüsum tutulmadan, yəni komissiyasız sınaqlaşdırma əməliyyatı həyata keçirə biləcəklər. Milli Kart MMC-nin şəbəkəsində daxil olan ATM-lər ACB, Access Bank, Bank Milli İran, Bank of Baku, Express Bank, Günay Bank, Naxçıvan Bank, Unibank bankları daxildir. Problemli kredit sahibi ölkədə yoxdursa və ya vəfat edibsə ödəniş zamin tərəfindən edilibsə, eləcə də bu və ya digər müzakirəli məsələlərdə yalnız qanunvericilikdə nəzərdə tutulan hallarda varislik və ya etibarnamə ilə ödənişlər həyata keçirilə biləcək. Varisliyin təyin olunması və etibarnamənin verilməsi ilə bağlı yaranan problemlərin həll olunması Azərpoçtun səlahiyyətində deyil. Problemli kreditlərin fiziki şəxslərə qaytarılması işində Azərpoçt MMC sadəcə icraçı tərəf kimi çıxış edir. Azərpoçt MMC tərəfindən problemli kreditlərin ödənilməsi ilə bağlı göstərilən xidmətlər pulsuz həyata keçiriləcək.